Ceyran Haşimova xəstəxanaya yerləşdirilib. 2 gün elə mən onun yanındayam da. Mən bu idi. Sən oldu. Mən onun qızıyam. Biz onun yanındayam. Sabah gedəcəyik. Allah can sağlığı versin. Amin. Nə məsələdir? Bilmirsiniz xəstəxanaya. Biraz ürəyində biraz problemi var. Evə 2-3 dəfə skoru gəldi. Sonra götürdülər Rəşad zad elədi. Dünən də orada olmuşam. Sırağa gün də orada olmuşam. Sırağa günə başlayacağım. 84 yaş 5 yaş. Yox, 85 olacaq martda. Arzımız Allah. Nə deyəcəksiniz? 85-i mən keçirmişəm onun. Diagnoz nə oldu? Həkim nə qoyub? Ürəyindəndir. İndi bu gün dəqiq biləcəklər. Nədir? Ürəyində. Yox, elə bir şey çıxmadı. Eko elədilər. Hə, kimi? İndi görək də nə olar. Biraz nəfəs almağa çətindir.